Azərbaycan və Rusiya Daxili İşlər Nazirləri arasında əldə olunan qarşılıqlı razılaşma əsasən hər iki ölkənin sərhədiyanı rayonlarının ərazisində Sərhəd süper şərti adı altında bircə kompleks əməliyyat axtarış və profilaktik tədbirlər keçirilir. Bir həftə davam edəcək əməliyyatların əsas məqsədi sərhəd yana əməkdaşlıq məsələləri ilə bağlı qəbul edilmiş qərarların yerinə yetirilməsi, transverlin mütəşəkkil cinayətkar dəstələrin və terrorçu təşkilatların üzvlərinin ifşa edilərək zərərsizləşdirilməsi, silah sursatın, partlayıcı maddələrin və qurğuların, narkotik vasitələrin eləcə də digər hüquq-üzrət əməllərinin həyata keçirilməsinə yönələn maliyyə və maddi vəsaitlərin daxil olma kanallarının müəyyənləşdirilib qarşısının alınması sahəsində kompleks təşkilatı praktik tədbirlərin icrasından ibarətdir. İnsan və vətəndaş hüquq və azadlıqlarının qorunmasına, həmçinin ölkəmizin milli maraqlarına, qanunçuluk prinsiplərinə ciddi riayət olunaraq reallaşdırılan belə kompleks əməliyyat-axtarış tədbirləri mütəmadi olaraq həyata keçirilir.